Gəncədə Poçt qəsəbəsinin sakinləri onların narahat edən məsələlərlə bağlı şəhər rəhbərinə müraciət ediblər. İşlə təminat, mübahisəli torpaq məsələləri, küçə işıqlandırması, ara yollarının asfaltlanması, ictimai nəqliyyatla bağlı çətinliklər, dayanacaqların bərpası kimi məsələlər icra hakimiyyətinin başçısı Niyazi Bayramovun diqqətinə çatdırılıb. Səyyar qəbulda fərdi problemlər də səsləndirilib. Bir çox məsələlərin yerindəcə həllini tapdığı görüşdə araşdırma tələb edən məsələlərlə bağlı müvafiq tapşırıqlar.